şimdi. Benim çok inancıl dostlarım var. Adlarını da deyebilirim. Bak, Benim de. onlarla biz oturup söhbət eləyəndə olur dinlen zarafat deyirik. Onların inancıyla hatta məzələnirik de. Zerre kadar nə incirlər, nə qıcıqlanırlar, nə agresivləşirlər. Çünki inancı mükəmməldir. O hansısa zarafatın, hansısa bir blasfemiyanın öz inancını zəiflədəcəyindən qorxmur. Bizim dindarlar isə qorxurlar. Özünün inancına əmin deyil. O qorxur ki, birdən hansısa ateist məni təhqir eləyər, mənim müqəddəs saydığımla məzələnər. Amma mən görürəm ki, bu müqəddəs deyil axı və mənim inancım azalar. Onlar bundan qorxurlar və bunlar inancın nə olduğunu başa düşmürlər. Bəlkə də mövzudan yayılınır, amma mən bunu mütləq Asla. deməliyəm. Mən bunu mütləq deməliyəm. Baxın, bizim dindarlar inana bilmirlər. İnanmaq sözünün mənasını bilmirlər. İnanmaq o demək deyil ki, mən bunu elmlə əsaslandırım, gedim kvant fizikasında nəsə tapım, gedim astrofizikada uzaq qara delikdə nəsə tapım, deyim ki, aha, mənim inancımı, baxın orada Einstein bir söz deyib, mənim inancımı əsaslandırdı. Yox. Və yaxud tutaq ki, dostumuz Elşad Mirinin adını bayaqdan bir neçə dəfə yazıblar, mən də o məsələyə fikrimi bildirməsəm. Elşad mütərəqqi insandır, yaxşı oğlandır. Mən 20 ildir mənim dostumdur. Amma Elşadın elədiyi nədir? O şeylərə ki, inanmaq çətindir, sadəcə kəsib atır. Vəssalam. Məsələn, Mərac. Mərac əsrlər boyu İslamın əsasında dayanan çox vacib ideoloji artefaktlardan, mənəvi artefaktlardan biridir. Məhəmmədin Məracı. Siz uzağa getməyin. Məsələn, Nizamini oxuyun. Xəmsənin hər poemasında Məhəmmədin Məracına ayrıca bir bölüm həsr olunub. Yəni, Mərac çox vacib bir anlayışdır. Elşad nə deyir? Deyir, Mərac olmayıb. Və ümumiyyətlə, ağla batmaz görünən nə varsa yoxdur, olmuyor. Bu deyil, vəssalam. Yəni, inanılmaz görünən hər şeyi kəsir atır. Halbuki, əsl dindar, artıq Elşadı nəzərdə tutmuram, onu bir iqtibas kimi gətirdim. Əsl dindar nədir? Əsl dindar odur ki, hətta məntiqsiz görünən, hətta inanılması çətin olan, hətta rasional fikirlə zidd olan bir şeyə də sadəcə vurulsun, ofsunlansın, sehirlensin, aşık olsun ve inansın. Yani böyle bir adam varsa o esil, o könül erleri deyirlər, klasik edebiyatta. Böyle bir könül eri varsa en absürt bir şeye inansın, ben onun karşısında, onun inancının karşısında baş eğirəm. Desin ki, ben bilirəm de Mirac baş tutabileceği bir şey değil, fantastikadır. Ancak ben buna inanırım da. Bak böyle adam, esil inanclı adamdır. Ama birisi yok da. Ben bir dostum var idi, Türkiyəliydi. Bir dəfə onunla bu mövzularda söhbətim oldu. Mən bütün onda mənim o cahil ateist vaxtlarım idi. Mübahisə eləyən, agressiv ateist vaxtlarım idi. İndi əsla elə deyiləm. Mən buna dedim ki, bax buna sən necə inanırsan? Axı bu absurddur. Axı bu ağla batmır. Axı bu sağlam fikrə ziddir. Bu. Adam səbirlə qulaq astı, astı, astı. Axıra qədər qulaq astı. Dedi ki, kardeşim de, haqlısan. Amma qoy abin inansın. Bu inananda bu rahat yaşayır da, bu xoşbəxt olur, qoy inansın, okey. Bax, belə adam həqiqətən, bu bir uca insandır, belə adama həqiqətən hörmət var. Amma o agresiv dindar, mütləq mənim inandığıma sən də inanmalısan, sən mütləq mənim inancımla barışmasın, bu artıq hörmətə layiq olan bir mövqe deyil. Və dindara növbəti dəfə hər birimizlə mübahisə elində başa salmalı ki, qardaş, bu əsaslandırılası bir şey deyil. Sən bunu əsaslandırsan, bu bir inanc olmur. İnanc odur ki, əsassız bir şeye inansan. Yəni, sən çıxsan göyə, axşam göyə, gecə küçəyə çıxsan, görsən ki, göydə ulduzlardan Allah sözü yazılıb. Açıq-aşkar oxunan, ulduzlarla, Ərəb qrafikası ilə yox, Latın qrafikası ilə yazılıb Allah, ulduzlardan. Və salam da məsələ bitəcək. Bundan sonra Allahın varlığına inanıb inanmamaq sual deyil. Yəni bundan sonra artıq bu inanc olmayacaq. Hamı inanacaq, bu inanc deyil. İnanc odur ki, bilinməyən, sübut olunmayan, belə bir şey, sadəcə sən vurulasan, ofsunlanasan, sehrinə düşəsən və inanasan. İnanc budur. Bunu eləməyi bacaran, hə, bu əsl dindardır. Bunu bacarmayan deməli artıq o oyun oynayır. Özü ilə də, biz ilə də oyun oynayır. Aynen.